Noyabrda istirahət etmək üçün bölgələrə yollanmaq istəyənlərin sayı az deyil. Bəs regionlarda istirahət neçəyə başa gəlir? Turistlər fərdi seçimlərinə uyğun olaraq qonaq evlərinə və ya otellərə müraciət edə bilərlər. Artıq Zaqatalaya üst tutacaq şəxslərin əksəriyyəti otellərdə yer bron ediblər. Yerli istirahət mərkəzlərindən də bildirilir ki, müraciət edənlərin sayı xeyli artıb. Tətil günləri rezervlərimiz də var. Otelimizin otaqları 40 manatdan 150 manata kimi başlayır. 50 manatlıq otaqlarımız 2 nəfərdən ibarətdir. Qiymətlərə səhər yeməyi daxildir. Otellərlə yanaşı günlük kirayəyə verilən fərdi evlərə də tələbat artıb. Gündəlik evlər hal-hazırda qış mövsümü gəldiyi üçün belə deyim sizə, şəhərdə 40 manat, 50 manat, 60 manat bu qiymətlərdən başlayır. Çardadakı 70 manat, 80 manatdan normal 3 otaqlı həyət evləri, yəni qiyməti dəyişir şəraitinə görə. İstirahət üçün ən çox üst tutulan rayonlardan biri də İsmayıllıdır. Burada da yerli və xarici turistlər fərdi yaşayış evləri ilə yanaşı otel və kateclərə də müraciət edirlər. Bizim katec tipli evlərimiz var. Katec tipli evlərimiz bir otaqlılar 50 manatdan, 2 otaqlılar 70 manatdan başlayır. Bir də yeni afrem tipli kateclərimiz var. Onlar da 150 manatdan başlayır. Şəkidə gələn qonaqlar üçün həm otellər, həm də qonaq evləri mövcuddur. Realtor İlhamə Hüseynova deyir ki, ildən ilə qonaq evlərinə üst tutanların sayı daha çox artır. Otellərdən çox kənd evlərinə daha çox üstünlük verirlər qonaqlar. Həm belə qeyd edirəm ki, həm maliyyə cəhətdən biraz aşağı qiymətlərə görə, həm qeyd edirəm ki, təbiət qoynunda yerləşdiyinə görə, həm sakitçiliyə görə, həm özlərini, bir sözlə özlərini, yəni bizim evlərdə qonaqlar həmişə rahat hiss edirlər. Azərbaycan Turizm Bürosunun departament direktoru Heybət Vəliyev də deyir ki, daha çox turist cəlb etmək üçün son illər təxminən 70-ə yaxın kənd qonaq evinin infrastrukturunun yaxşılaşdırılması işləri görülüb. Ümumiyyətlə, qonaq evi yerləşmə vasitəsi ölkəni deyək ki, də, ziyaret edən həm daxili, həm xarici turistlər üçün ilin hər fəslində mövcud olan bir infrastrukturdur. Çünki qonaq evi sahibi həmin evi müəyyən bir müddətə yox, il boyu deyək ki, turistə xidməti açıq hesab edir. Və bu baxımdan təbii ki, məsələn, elə sezonlar var ki, regiona görə daha necə deyirlər, ziyarətlərin çox olduğu sezondur. Elə sezonlar var ki, amma ümumiyyətlə il boyu turistlər bu istiqamətdə qonaq evlərini əl çatan hesab edə bilirlər. Qeyd edək ki, Nazirlər Kabinetinin qərarına əsasən 8, 9, 10, 11, 12, 13 noyabr tarixləri ölkədə qeyri-iş günü hesab edilir. Turqan Əliyev, Cəfər Qasımov, Rəhman Həkimzadə, Ruslan Abdulov, Rafiq Əsənov, Səbinə Qurban xəbər ertəsi.